Gültəkin xanım, prezidentliyə namizədliyinizi irəli sürün, Azərbaycanın ilk qadın prezidenti olun. Mən təşəkkür edirəm bu etimada görə, ancaq mən istəyərdim ki, buradakı sualı başqa bir sualla birləşdirim və bir yerdə həmin suala cavab verim. İcazənizlə bir anlığa həmin sualı tapacam. Deməli, sual təxminən belə idi. Sual təxminən bundan ibarət idi ki, yəni Azərbaycanda dəyişiklik olandan sonra siz kimləri Azərbaycanda, kimi konkret olaraq prezident kürsüsündə görmək istəyirsiniz, kimi bu prosesin lider olmaq kimi görmək istəyirsiniz. Ona görə mən bu iki sualı birləşdirdim. Xoş sözlərə, barəmdə dediyiniz xoş sözlərə görə təşəkkür edirəm. Mən hesab edirəm ki, Azərbaycanda prezident postunda da, baş nazir postunda da, xaricilər naziri postunda da, icra başçıları postunda da, Ali Məhkəmənin sədri postunda da, Ədliyyə Nazirliyi vəzifəsində də qadınlar təmsil olunmalıdır. Milli Məclisin də yarısının mən şəxsən qadınlardan ibarət olmağını istəyirəm. Cəmiyyətimizin yarısı da qadınlardır və əminəm ki, yaxın gələcəkdə Azərbaycanda bu postların hər birində biz qadın görəcəyik. Ancaq mübarizəmizin, açıq deyim, indiki mərhələsinin lideri var və şəxsən mən düşünürəm ki, Azərbaycanda demokratiya uğrunda mübarizənin, haqq və ədalət uğrunda mübarizənin indiki mərhələsində bu postu, lider post deməli məqamını haqq eləyən, ən çox haqq eləyən insan Əli Kərimlidir. Yəni, bu mənim mövqeyimdir. Çünki bilirsiniz, insanlar hansısa bir vəzifəni tutmaq üçün ilk öncə cəmiyyətə o vəzifəyə layiq olduqlarını sübut etməlidirlər. Və mən düşünürəm ki, Əli bəy 26 ildə apardığı ardıcıl mübarizəsi ilə, bugün ölkə müxalifətinin lideri olmaqla, ölkənin protest elektoratının, belə deyək də, bu ümid ünvanı olmaqla, bu xalqın bütövlükdə geniş götürəndə, xalqımızın bugün üçün bir ümid ünvanı olmaqla bunu haqq eləyir və ən çox da buna mənəvi haqqı olan, təcrübəsi, bacarığı olan şəxs odur. Ona görə də mən bu mərhələdə, mübarizəmizin bu mərhələsində lider olaraq Əli bəyi görürəm və onun, deməli, onu bu posta layiq hesab edirəm. İcazənizlə növbəti suala keçərdim.